şehit falanımızın da ruhuna salavat ediyorum. Allahümme sellelu Muhammed ve Ali Muhammed. Defnede iştirak edenlerin de ölenlerin ruhlarına salavat ediyorum. Allahümme sellelu Muhammed ve Ali Muhammed. Hayru nasirin ve muhidin. ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد بن عبد الله ويبقى وجه ربك ذي الجلال والإكرام صدق الله العلي العظيم. Üç dəfə əs-salah deyəndən sonra niyyət eləyəcəyik, namaz qılırıq hazır olan şəhidə vacib qurbətən ilallah. Əs-salah, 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 Bir dakika. Allah'a an veririm izzetine celaline şehitlerimizin makamı âli de Allah daha da âli eylesin inşallah. Amin. Allah şehitlerimizi şehitler havasıyla meşhur eylesin. Amin. İlahi perverdigar-ı alem askerlerimizi, ordumuzu, vətənimizin, dövlətimizin keşiğinde duranları hifz elə gidin. Amin. İlahi perverdigar-ı alem An verir səni izzət və cəlalı və Azərbaycanımızı həmişə qalib qərar ver. İlahi, amin. Şəhidlər barəsində artıq 2-ci Qarabağ müharibəsindən sonra 58-ci şəhidimizdir Masallı torpağında dəfn edirik. Ona görə hər dəfində şəhidlər və şəhidlik barəsində qısa da olsa sözümüz olub. Amma bu günləri mən uzun uzadı danışmaq istəmirəm şəhidlik barəsində o ayələr, o hədislər, o sözlər, o kəlamlar ki deyilib. Mən fəqət bunu demək istəyirəm ki, biz digər insanların dəfnində həmişə deyirik ki, ey cəmaat, siz mərhumun haqqında haqqınızı həlal elin, ancaq şəhiddə bunu deməzdər. Şəhiddə isə biz deyirik ki, ey şəhid, sən bizim boynumuza haqq qoydun və Allah sənin, sizin və sizin simavızda bütün şəhidlərimizin izi ilə getməkdə Allah bizi müvəffəq eləsin. Amin. Digər insanların dəfnində deyirik ki, hamımız səmimi qəlbdən deyin Allah rəhmət eləsin, amma şəhiddə isə Allah şəhidə rəhmət edib ki, elə o şəhidliyə çatıb, o məqama çatıb. Ona görə biz deyirik ki, hamımız bir dillə deyirik ki, salam olsun bizim şəhidlərimizə. Salam olsun. Salam olsun sözü ilə bugün ki, dəfn olunan şəhidə. Ne zaman bir şey